İpək yaylığı ilə o asta-asta silib eynəyini gözünə taxdı. Əyləşib yavaşca masanın üstə bir möhürə baxdı, bir qola baxdı. Kağıza həvəslə o da qol attı. Dodağı altından gülümsəyərək bir qələm əsirli kicran yaratdı. Bir xalqı böldü araya qılınc tək. Öz siviri ücüylə bu lələk qələm dəldi sinəsini Azərbaycanın, başını qaldırdı ancaq dəmbədəm, kəsdilər başını Azərbaycanın. Əyləşib kənarda top saqqal ağa, hərdən mütərcümə suallar verir, çevrilir, gah sola, gah sola baxır, gah sağa, qoyulan şərtlərə razı yıx deyə, tərəflər qol çəkdi mah deyə. Tərəflər kim idi? Hər ikisi yad, yadlar mı yedəcək bu xalqa imdad? Qoy qaxsın ayağa ruhu tumrusun, Babəkin qılıncı parlasın yenə, onlar bu şərtlərə sözünü desin, zənciri kim vurdu şir biləyinə? Babaların şərəfi şəni əlbət, bizə əmanətdir, böyük əmanət, yox mu qanımızda xalqın qeyrəti, belə saxlayarlar bəs əmanəti? Neçə vaxt səngərdə hey ulaşdılar, Gülüstan kəndində sevdalaşdılar, bir ölkə ikiyə ayrılsın deyə. Həmin gün ölkəni apardı sel, su, tutuldu söhrəsi günün ayında, qoca nəbatinin eşqi arzısı, o gün batmadı mı arpa sayında? Sular sizdən təmiz nə var dünyada, ləkədən xalidir axı qəlbiniz, bağrınız alışıb niyə yanmadı, bu çirkin əmələ qol qoyandasınız. Dolandı zəmanə döndü qərinə, şairlər ot töhdü yenə dilindən, vurğunun həsrət nəğmələrinə, Şəhriyar səs verdi Təbriz elindən. Heydər baba göylər qara dumandı. Heydər baba göylər qara dumandı. Bir-birizdən ayrılmayın amandı. Yaxşılığı əlimizdən aldılar. Yaxşı bizi yaman günə saldı. Allah Bəxtiyar Vahabzadəyə rəhmət eləsin. Sağ ol, sağ ol. Mənim də o eşqimin ölha ölündə dedin, mən də əmoğlu. Sənin üçün şeiri oxudum. Öpürəm, amma. Ümidim var, yaxşı olar. Çox sağ ol, dəyər verdin, eşq olsun. Öpürəm, öpürəm.